Salam gənclər, necəsiz? Mən riyaziyyat müəlliminiz Ayşə Mirzəyeva. Bugün sizlərlə bir məchulu tənliklər və məsələləri bölməsindən topluda bəzi məsələ tiplərinə baxacağıq və sürət məsələlərinə fokuslanmışam. Çünki əsasən şagirdlər bunlarda çətin çəkirlər. Dərsin özünə keçməzdən əvvəl qeyd edeyim ki, dərslərimiz haqqında daha ətraflı məlumat əldə etmək istəsəz 077 325 7077 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Daha sonra biz keçək məsələlərimizə. Deməli, burada topluda əvvəlcə asandan başlayaq. Deməli, 31-ci suala baxa bilərik. Amma bu sürət məsələlərini keçməzdən əvvəl istəyirəm bəzi düsturları, qaydaları bir yadımıza salaq. Çünki məsələlərin həllində bizə kömək olacaq. Məsələn, yəqin ki, rastlaşmısınız, teplaxod və ya kater fərqi yoxdur. Çayın axını istiqamətində gedə bilər və yaxud da axına qarşı gedə bilər. Bunların bir-birinə fərqi nədədir? Mən sürəti necə götürməliyəm? Belə fikirləşirsinizsə, hər dəfə yadınıza sala bilərsiniz ki, külək istiqamətində gedəndə sürətiniz fərqli olur. Küləyin əksinə gedəndə öz sürətinizdən yadda saxlaya bilərsiniz. Məsələn, siz külək istiqamətində gedirsinizsə, daha sürətlə gedirsiniz. Çünki öz sürətinizdən əlavə olaraq küləyin sürəti də cəmlənir. Amma yox, küləyə qarşı gedəcəksinizsə, yəni əksi istiqamətində gedəcəksinizsə, onda daha yavaş yerirsiniz. Çünki bir növ külək sizə mane olur. Yəni öz sürətinizdən çıxmalısınız küləyin sürətini. Teplaxod və ya katerdə də eyni qayda ilə. Əgər axın istiqamətində gedirsinizsə, sürətiniz cəmlənir. Bunu qeyd edeyim istəyirsiniz. Axın ilə gediriksə, V katerin üstünə V çay gəlməliyəm sürət olaraq. Axına qarşı gedirəmsə, əksinə. Katerin özünün sürətindən çayın sürətini çıxmalıyam. Bir də ümumi sürət haqqında bir düsturumuz var idi. V bərabərdir S bölü T. Bu yəqin ki, fizikada da işlədirsiniz. Burada V nə idi? Sürəti göstərirdi. Deməli, S yolu göstərirdi. T də zamanımızı göstərirdi. Deməli, buradan V tənasübə görə daha doğrusu S bərabərdir VT. T də bərabərdir S bölünsün V. Çarpaz vurub bu düsturları müəyyənləşdirə bilərik. Məsələnin özündən bir-birindən fərqli olacaq. Bəzilərində T, bəzilərində S, bəzilərində də V düsturundan istifadə eləməyim mən daha rahat olacaq. Ona görə hər ehtimalı hər üçünü yazdım. Daha sonra keçək məsələmizə. Baxıram 31-ci məsələyə. Teplaxod 5 saat ərzində axına qarşı getdiyi məsafəni axın istiqamətində 4 saat gedir. Deməli, teplaxodun özünün sürətini mənə verib 45. Çayın sürəti hər yerdə eynidirsə, sırf çayın sürətinin nə qədər olduğunu məndən soruşur. Baxıram ki, axına qarşı gedib, axın istiqamətində gedib. Yəni, bunun sürəti dəyişəcək. Zamanı onsuz da dəyişib. Bəs nə sabit qalır? S təbii ki, getdiyim yol sabit qalır. Çünki yolu getmək və ya qaydanda sürətin zamanı fərqli ola bilər. Amma yolun uzunluğu dəyişmir axı. Ona görə mən S-in düsturu ilə davam edəcəm. S bərabərdir VT. S1 bərabərdir S2-yə. S1, S2 dediyim nədir? Getdikdəki, gedən zaman qət etdiyi məsafə və qaydandakı məsafəsi bir-birinə bərabərdir. Bunların düsturlarına uyğun olaraq yazıram. Və keçirəm əvəz eləməyə. Deməli, V1-imiz nədir? Əvvəl axına qarşı gedib. Axına qarşı gedibsə, V kater çıxılsın V çaydır. Zamanının da 5 saat olduğunu özü verib. V2 olaraq qeyd elədiyim şey nədir? Axına daha sonra axın istiqamətində gedib. Axın istiqamətində gedibsə, V katerin üstünə gələcəm V çayı. Zamanında 4 saat özü verib. Deməli, bizə burada katerin özünün və yaxud teplaxod fərqi yoxdur. Özünün sürətini bilirəm 45-dir. Bunları silim yerinə yazım. Və daha sonra bərabərlikdən istifadə edib V çayı tapacağım. Bir dənə məchulum var. Deməli, bu 5-i də mötərizədəki hər birinə vurmalıyam. 4-ü də mötərizədəki hər şeyə vurmalıyam. Düzdür? Deməli, 45 vurulsun 5. 25. 5 yazıram 2 hətta. 225 çıxılsın 5 V çay. Bu tərəfdəki, sağ tərəfdəkini də vursam. 45-i 4-ə vursam. 0 yazıram 2 hətta. 180 üstə gəl 4 V çay. Ədədləri bir tərəfə, dəyişənləri bir tərəfə keçirdirəm. 225-dən 180-i çıxıram. 45. 5 V çaydı. Bu tərəfə atdım. 9 V çay. Hər tərəfi 9-a bölürəm və V çayı 4 tapıram. Məndən nəyi soruşurdu? Çayın axma sürətini soruşurdu. Bunda tapdıq ki, 5 km bölünsün saat. Daha qısa olsun deyə vahidlərini yazmadım. Siz yaza bilərsiniz. Deməli, daha sonra keçək buna aid bir 46
var idi məsələlərdən. 46-da biraz fərqli olan nədir? Kater 15 km çayın axını ilə gedib, 4 km də göldə gedib. Fikirləşə bilərsiniz ki, axın istiqamətində axına qarşı bunu bildik. Bəs göldə məsələ nə olur? Göl təbii ki, çay olmadığı üçün özünün sürəti olmur. Ona görə də göldə gedən zaman sırf kater öz sürəti ilə gedir. Yəni onun üzərinə hər hansısa bir V çayı gəlməyi və ya çıxmaq bunlara ehtiyac yoxdur. Deməli, kater 15 km çayın axını ilə gedib, 4 km göldə gedib. Ümumilikdə də bunların hamısına 1 saat vaxt sərf edib. Çayın özünün sürətini 4 verib, katerin çay axını ilə olan sürətini məndən soruşur. Burada nə edəcəm? S-lərim dəyişir, V-lərim dəyişir. Məndə dəqiq olan bir dənə şey var, o da T-dir, yəni zamandır. Ona görə də zamanın üstünə ilə gedəcəm. T bərabərdir S bölünsün V. T-ni mənə verib 1 saat. Görək bu 1 saat ərzində hansı sürətlə hansı yollar gedib. 15 km gedib, yolun əvəzinə yazıram 15. Sürətin əvəzinə çay axını ilə gedib deyə. V kater üstə gəl V çay. Daha sonra nə edib? 4 km yol gedib, göldə gedib deyə sırf V katerin özünü yazıram. Yəni V çaya əlavə edib çıxma ehtiyac yoxdur. Çayın özünün sürəti 4-dür. Silib yerinə yazıram. Bu qədər. Burada deməli tənliyi həll edəcəm və V kateri bir dənə dəyişənimiz var. V kateri tapacağam. Demək, bunları orta məxrəcə gətirirəm toplamaq üçün. Onların hasili bilirsiniz ki, məxrəcdə yazılır. Sonra bu 15-i məxrəcə vuracam, 4-ü o biri məxrəcə vuracam. Yəni bunlar nisbətən sadədir deyə bir-bir yazmıram. 15 V kater, 4 V kater üstə gəl 16. Hər ikisinə vurdum. Bərabərdir 1-ə. Sürəti biraz sadələşdirirəm. 19 V kater üstə gəl 16. Bir dəfəli ilə çarpaz da vura bilərik. Tənasüb edirəm. Çarpaz vururam ki, V katerin kvadratı üstə gəl 4 V kater. Burada biraz görmək çətin ola bilər. İstəyirsiniz V kateri hər hansısa bir M-lə işarə edeyim. Kvadrat tənliyi gəlib çıxacaq. Sağ tərəfdən başlayıram. M-in kvadratı üstə gəl 4M. 19 V katerindən 16-nı keçirdim bu tərəfə. Ona görə işarələrini dəyişirəm. Çıxılsın 19M. Üstə gəl 16 bərabərdir 0. İndi baxıram. Sadələşdirirəm burada. M-ə görə kvadrat tənliyi aldım. Kvadrat tənliyi V-ə görə hesablamaq istəyirəm. Tapmaq istəyirəm daha doğrusu kökləri. Köklərin hasili 16-nı verməlidir. Cəmi də 15 verməlidir. 2 dənə elə M tapmalıyam ki, hasilin 16 versin. Gəlin elə 1 ilə 16-nı götürək. Amma cəmi də müsbət 15 versin. Az üstə. Mən burada səhv eləmişəm. 16-nı işarəsi, yeri dəyişəndə işarəsi də dəyişməlidir axı. Mənfi 16 eləyir. Vuranda mənfi 16 verən, cəmləyəndə müsbət 15 verən 2 dənə ədəd tapmalıyam. Cəmləyəndə müsbət versin deyə mən müsbətin böyük ədədi də müsbət götürürəm. Deməli, mənfi 1 ilə 16 götürdüm. Hasilləri mənfi 16, cəmdə 15 verdi. Problem yoxdur. Amma 2 dənə kökü tapdım. Sadəcə mən M ilə V kateri işarə eləmişdim. Düzdür. Katerin özünün sürəti mənfi ola bilməz hər halda. Ona görə bu kənar kökdür. Bunu götürmürəm. Və tapdım ki, V katerim 16-dır. Katerin sürətini tapdım 16. Bəs məndən sualda nəyi soruşur? İstəyirsiniz bu sürət məsələlərində sonda bir də sualı oxuyun. Çünki 16 tapan kimi o dəqiqə 16 yazan şagirdlər var. Məndən onu soruşmur. Mən soruşur ki, katerin çay axını ilə sürəti. Və bayaq demişdik ki, çayın axını ilə sürəti tapmaq üçün mən V katerin üstünə gəlməliyəm V çayı. Yəni 16-nın üstünə 4 gəlməliyəm. Və mənim axırda sonda alacağım cavab 20 olmalıdır. Bu qədər. Ümid edirəm aydın olur bunlar sizə. Yəni də sürət məsələlərinə uyğun baxaq, təkmilləşsin. Məsələn, burada var idi. Sürətə aid. 93-cü suala baxaq. Deməli, motorlu qayıq çayın axını ilə 40 km gedib, axına qarşı 18 km gedib, ümumilikdə 7 saat vaxt sərf edib. Çayın özünün sürətini 2 verib, qayığın durğun sudakı sürətini soruşur. Yəni, sırf qayığın özünün sürəti nədir? Bunu məndən soruşur. Baxıram ki, yenə, bayaqki məsələdəki kimi. Bir dənə T-miz dəqiq bilinir. Yəni, zaman dəqiq bilirəm. T bərabərdir. S bölünsün V. Bundan istifadə edəcəm. 7 saat bərabərdir.
Əvvəl getdiyi yol 40 kilometrdir. Görə hansı sürətlə gedib 40 kilometri? Deyir ki, qayıq çayın axını ilə gedib. Axın ilə gedibsə, qayıqla çayın sürəti cəmlənməlidir. Daha sonra necə gedib? 18 kilometr yol gedib, axına qarşı gedib. Qarşı gedibsə əksinə V qayıqdan çıxmalıyam V çayı. Yəni, mən də çayın özünün sürəti 2-dir, silib yerinə 2 yazıram. Bu qədər. Artıq tənliyi qurdum. Bundan sonra tənliyi həll edib, bir dənə məhsulumuz var onsuz da, qayığın özünün sürətini tapacağım. Elə məndən də qayığın sürətini soruşur. Bunları ortaya məxrəcə gətirə də bilərsiniz. V kater üstə gəl 2, V kater çıxılsın 2. Bayaq elədiyimiz kimi də həll edə bilərsiniz. Böyük ehtimalla kvadrat tənliyə gəlib çıxacaq. Amma belə də baxanda əslində görünür ki, V kater üstə gəl 2. Bunun yerinə bir 10 yazsam. V kateri alacağım 8. Düzdür? 8'i burada da yerinə yazsam. V qayıq çıxılsın 2 nəyə bərabər olur? 6-ya. Həqiqətən yerinə qoyuram. 40 bölünsün 10. 18 bölünsün 6. Yəni 4 plus 3, 7'ni aldım mı? Deməli V qayığım həqiqətən də 8. Yəni deyirəm, bunu kvadrat tənliyi kimi həll edə bilərsiniz. Amma belə baxanda 7'ni 4 plus 3 kimi fikirləşəndə görünür ki, bizim qayığımızın özünün sürəti 8'dir. Həm də geriyə yoxladım ki, dəqiq olsun. Məndən də soruşurdu elə qayığın durğun sudakı sürətini, onda 8 tapdıq. Deməli, belə gənclər, sürət məsələlərindən bu qədər. Hər hansısa bir sualınız olarsa və ya hansısa mövzuda çətinlik çəkirsinizsə, onu şərh bölməsinə qeyd edə bilərsiniz. Mən gələn dəfəki video izahlarda onu nəzərə alım. Sağ olun, salamat qalın.